Alo mene durum. Benden ilgilenme sence? Yok, iyiyim. Spasiba. Çok sağ ol. Ben de insan malasıyım da. Hüsra Şüvet'in başına taş düşsün. Merdan Ali var ya, Merdan Ali. Merdan Tamalı. Tamalı, Tamalı. Spasiba. Altından ben gelme evime göz tutmuş. Ve yeme işini inirsiniz. Ha? Yeme işini. Yeme yani... Burama hızlı da yerden yalayım yerim. Ben ne kadar mı? Allah talam ya bile baktı yazdı da. Videonu izleyip müxtəlif mülahisələr irəli sürənlər olacaq. Kimisi qınayacaq, kimisi yardım etmək istəyəcək. İçki düşkünüdür, sonu belə olmalıdır. Etdiyi hansısa günahının cəzasıdır, çəkir deyənlər də çox güman ki var. Kimisi də üzgün işarəsi göstərməli fikrini bildirmiş olacaq. Amma əsas məsələ bu şəxsin səsinin Şirvan İcra Hakimiyyətində iləşən məmurlara çatmasıdır. Şirvanda uşaq poliklinikasının düz qarşısında 15 ildir ki oturacağım bir sakini var. Adı İsa'dır. Özünün də dediyi kimi. Nə edim? Allah da mənə bu bəxti yazıb. Kimsəsiz deyil, qardaşı, bacısı, anası var dediyinə görə. Bir də danışmağa həsrət qalan bir övladı. Amma İsa 15 ildir ki küçələrdə yaşayır. Darıxmasın deyə maniken bir oğlanı da yanında oturdub. Özü də deyir ki, adını bilmirəm. Çöl adamı iddia edir ki, Şirvanın keçmiş başçısı Mərdan Camalovunun evini əlimdən alıb. İndiki başçını isə tanımıram deyən İsa'ya kömək lazımdır. Hər hansı yolun yolçusudur, ən azından Azərbaycan vətəndaşıdır. Yağış, qar, külək, isti, soyuq demədən çöldə qalıb. Bir qarnı aç, bir qarnı tox olan şəxsi ən azından kimsəsizlər evinə və ya qocalar evinə yerləşdirmək olar. Bir qab isti yeməyə, yumşaq çarpayı ehtiyacı olan vətəndaşa köməkli ediləcəyini inanırıq. Çünki artıq aidiyyatı qurumların xəbəri var. Cənab İlqar Abbasova da xəbər çatdı. Tezliklə İsa'nın sığınacağa yerləşdiriləcəyini inanırıq. Vətəndaşımıza, vətəndaşlıq borcumuzu yerinə yetirək. Bura bizim aldığında hal-hazırda yoxdur. Deməli, burada bir çöldə yaşayan kimsəsiz bir şəxs var. O yaşayır burada. Yəni, o qalır burada. Gördüyünüz kimi bir vəziyyətdə yaşayır. Burada yatıb durur. Bununla bağlı biz xahiş edirik ki, indi həmin şəxsi tapacaq, çalışacaq tapaq. Çəkək ki, yəni çöldə yaşayır. Köməkli göstərək həmin şəxsə. Yəni, burada bu vəziyyətdə insan yaşayır burada. Siz harada yaşayırsınız? Harada kalırsınız? Kim ki? Əlim mənə durum. Siz niyə çöldəsiniz? Əlim mənə durum. Məndən ilgilənmir sanki. Yox, niyə ilgilənmir? Spasiba. Çox sağ ol. Mən də insan malasıyam da. Niyə çöldə kalırsınız? Mən bakarım, Mərdan Əlim mənə evimi aldı. Ulaha, evimdə qonaq kreşasız. Bu neymiş? Evimdə qonaq var. Bak bura, evimdə qonaq var, deyəsiniz. Harada yaşayırsınız? Burada ha. Burada? Ha. Bəs iddialara görə sizin eviniz var deyirlər bəzi insanlar. Kimdi? Sosial şəbəkələrdə siz haqda foto yayılır və fotoda qeyd ediblər ki, sizin eviniz var. Yəni ailənizin. Ailəmizin deyəndə mamam, mənəm də. Orada başqa adam ola bilməz. Bəli, bəs siz niyə küçədə qalırsınız o zaman? Yoldaşım rəhmətə gedir. Mən nə qarım indi? Yox. Bu, siz burada niyə yaşayırsınız? Ha? Bu vəziyyətdə bununla bağlı İcra nümayəndələr, icra hakimiyyəti yəni maraqlanmayıb heç. Ay, bəs çəkil, çəkil, sən olsan. Yo, video. Azından çay içirəm, yəmə. Yəni, baxmırlar sizə. Kim baxmır ki? Ay, lüboy qonşular mənə yeməyimi verir. Və icra hakimiyyəti? İcra hakimiyyəti başına daş düşsün. Mərdan Əliyev var, yəni, Mərdan Əliyev. Mərdan Camalov. Camalov, Camalov, spasiba. Aha. Altından mən gəlimi evimə göz tutmuşdu. Aha. Evimi satdırmaq istəyirdim. Mən də ona dedim ki, ay brat, astarajna, bu ev mənlidir, bu ev mənə xalamın evidir. Xalam da rəhmətə gitmişdi. Allah rəhmət. Onun da uşaq olmurdu. Nə deyilər o, əsədəmə yatmanı sevməyə qalsın. Aha. Hə, evdə indi qalıb da indi Allah üçün görək kim yaşadı orada.
Ne yiyip ne içirsiniz? Ne acından çay içirəm. Kız köpü ver gidim de çayalım da ne olar ki? Benim gözüm üstüne. Sen basmadın alın. Bak 50 köpü ile 2'den alın. Ve yeme işini inirsiniz. Ha? Yeme işini. Ay, yeme ya, yani. Buna bak hızlı da yerden yalayım yerim. Buyurun. Sağ ol bro. Hayat ol. Ben sana ne kadar pozitif aldım. Siz bana hiç ne kadar. Allah kömür. Halal hoşunuz olsun. Sağ olun. Siz ki İzra Hakimiyet tarafından size kömürlüğü gösterdiniz. Siz şimdi padvalı versin yaşayayım orada. De boş padvalı da. Versin oranı ben yaşayayım orada. Buradan girip çıkacağım. Bak buradan güzelden bırakacağım. Oradan da çıkacağım. Oradan girirler buna. Girme, girme. Düşme aşağı, düşme. Yok ya. Düşme. Düşme, düşme. Girme oraya, girme. Yok ya. Girme, ne girme. Hayır bırak. Burada yaşayacağım. Burada da yatacağım. Bu diyorum evlere geçeceğiz adamı. Kaskınlara ev verebilir. Bakı kaskınına ev verebilir. Ben de Bakı kaskınlıyım da. Ben Bakı'da yaşayabilmem. Bakı beni gör. Şirvan'da. Ben Şirvan'da. Ben 93. ilde Qubatlı'da vuruşmuşam. Əliyar var değil mi? Milli Qahraman Əliyar. Allah rəhmət eləsin. Ona beraber mən vuruşmuşam. Ne bileyim, şimdi ben 120 watt reyse verir, onu da bacım alır. Verir, oğlum var, bir de oğlum var. O da aldı. Ben ne kadar mıydı? Allah Teala mənə belə bəxti yazdı da. Mən oğlumla aldı. Adı Abusətdir. Mən əsl adım İsa'dır. Mən onun adına böyüyürəm də. Abusət. Abusət. Allah özü kömək olsun. Nə biləm indi dilə. Siz artıq neçə ildir bu vəziyyətdə yaşayırsınız çöllərdə? Başdı 15 ildir. 15 ildə sizə heç bir kömək eləyən bir şəxs çıxmıyor. Yox. Evden eləyirlər, kardeşlerim eləyir. Komşular sigart verir, ne bileyim çay verirlər, su verirlər. Ona hayat kurtarmadı ki. Deyirlər ki, ged o kür kasıntası var, oranı sökümlər. Ondan da bir tane otaq gördü, yaşa orada. Mən darxaram orada yaşamaqdan ötürü. Yani orada yaşamaq icazı verirlər sizə? Ha, ona bak. Kim icazı verir? Evime bir de adam getirmişim ki, onunla danışım gülüm de. Buna bak, hiç çək onu ye. Bəs sizə icazı verildiği halda niyə görə gedib, yəni qapalı bir ərazidə mi deyək? Yəni bu, en azından bancan... Qapalı arda tabii, bundan gözəl həyat var, buna bak. Həyat. Ben adım bilmiyorum ne diyor. Ben de derim ki ne bileyim ne diyor.